Axşamınız xeyirli olsun dəyərli izləyicilərimiz. Sizlərə təcili bütün əşyaları ilə birlikdə Heydər Əliyev Parkının qarşısında 3 otağa düzəlmə gözəl bir mənzil çəkib təqdim edirəm. Dəyərindən çox ucuz qiymətə təcili satılır mənzilimiz. Baxın, əsas giriş hissəsidir. Belə bir səliqəli giriş hissəsi var. Burada əlavə dolab yığılıb artıq əşyalarımızı yığmaq üçün. Bu hissədə yerləşir evin sanitar qovşağı, bütün aksesuarları quraşdırılıb, tam hazır vəziyyətdə. Bu hissədə yerləşir evin mətbəx hissəsi. Mənzilimiz çox təcili satılır, dəyərindən ucuz qiymətə. Burada da yerləşir evin uşaq yataq otağı. Baxın, belə bir səliqəli uşaq yataq otağı var. Burada yerləşir evimizin belə geniş və səliqəli yataq otağı. Yataq otağından balkona çıxmaq üçün yer nəzərdə tutulub. 60 kvadratdan ibarətdir mənzilimiz. Bütün əşyaları ilə birlikdə baxışı həyətə doğrudur. Baxın, baxışı həyətə doğrudur. Xırdalanın tam mərkəzi Heydər Əliyev Parkının qarşısı Abşeron City yaşayış kompleksidir. Qazı, suyu, işığı, lifti daimi bir şəkildə yerləşir. Həqiqətən çox gözəl bir mənzildir Xırdalanın tam mərkəzində. Bu hissədə isə yerləşir belə geniş və böyük qonaq otağı. Evdən yalnız bu televizor, bir də ki altlıq çıxacaq. Qalan nə əşya görürsünüzsə qiymətə daxildir. Kondisioner nə qədər var? Start qiymət 109 min manat. Real alıcıya təbii ki endirim olunacaq. Əlavə nəsə sualınız olarsa aşağıda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz.